Vaxtınız xeyir olsun. YouTube kanalı izləyicilərim, sizə salam verirəm. Kanalımıza xoş gəlmisiniz. 307 nömrəli məktəbin yaxınlığında 1,5 otaqlıq sahəsində bir mərtəbəli HTV səhşə çıxıb. 3 otaqdan ibarətdir. Təcili satılır. Qiyməti 55 min manatdır. Yalancı indirim olunacaqdır. 5 taş kürsü də tikilmişdir. Keçir evin içərisinə. Koridor. Sağda mətbəx yerləşir. Evin mətbəxi də bu cür gözəl. 100 kvadrat metrdən ibarətdir. Qapıları Avropa qapılarıdır. Keçir evin zalına. Evin zalı da bu cür. Keçirik sağa. Sağda bir yataq otağı yerləşir. Keçirik soldakı yataq otağına. Sanitar qovşağı evin içərisində yerləşir. Tam oksarları araşdırılacaq. Təcili satılır bu ev. Suyu, qazı, işığı dəmidir. Məktəbə çox yaxındır. Təcili satılır. Kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Bir daha həyəti sizə göstərim.